Təbii ki, balacalarımızdan danışacağıqsa, pediatr infeksionistimizdən söhbət gedir. Məmnuniyyətlə Aytən Ziyadovanı təqdim etmək istəyirəm. Aytən xanım, axşamınız xeyirli olsun, xoş gördük. Xoş gördük. Yenə deyirəm, uşaqlar bizim gələcəyimizdir və təbii ki, onların səhhəti bizi hətta yeri gələndə öz səhhətimizdən daha çox maraqlandırır. Amma COVID-19-a yoluxanlar arasında təəssüf ki, uşaqlarımız da var. Necə qoruyaq balalarımızı? Çox gözəl vurğuladınız. Uşaqlar bizim gələcəyimizdir. Hər bir valideyn çalışır ki, ilk növbədə öz övladını qorusun. Təbii ki, qorunma necə böyüklərdə eynən, uşaqlarda eynən davam edilməlidir. Amma ilk növbədə uşaqlarda daha çox əl yuyulma vərdişlərinə diqqət edilməsi, bunu əyləncəli hala gətirilməsi. Vərdişlər çox önəmlidir. Təbii ki, uşaqlarda bu vərdişlərə yerləndirmək balaca yaşdan başlamaq lazımdır. Bəzən çətin olur təbii ki, uşaqlarda bunu aşılamaq. Oyun şəklində, mahnı şəklində qoymaqla bu saniyə, 20 saniyə əl yumasına diqqət edilməsi vacibdir. Və bizi ən çox maraqlandıran məsələ nədir? Bizim evlatlarımızın, baxın, ekranlarda gördüyümüz kimi əyləndiyi məkanlar var. Bunlardan da biri, indiki hər yerin bağlı olduğunu nəzərə alsa, bizim parklarımızda olan uşaq meydançalarıdır, onlar üçün hazırlanan atraksiyonlardır və bura infeksiyanın yayılması üçün nə qədər mümbit şərait yaradır və biz, baxın, uşaqlar demək olar ki, bir-birləri ilə çox sıx təmasdadırlar. Uşaq da o, bunu anlamaz. Hər halda valideynin ötəsinə düşən bir məqamdır. Nə edək ki, bu infeksiyanın yayılmasının qarşısını alaq? Ümumiyyətlə, məlumatlısınızmı? Bu yerlər nə qədər dizinfeksiya olunur? Yetərlidirmi uşaqlarımızın qorunması üçün? Əlbəttə ki, dizinfeksiyalar edilir. Səhiyyə Nazirliyi ilk gündən ümumiyyətlə Azərbaycana yetərincə qədər çalışıldı ki, tədbirlər görülsün. Ancaq ki, bu təkcə Səhiyyə Nazirliyinin üzərindən yox, hər bir valideynin üzərinə düşür. Əgər sıxlıq varsa, həmin yerlərdə uşaqları uzaqlaşdırmaq lazımdır. Çox vacib deyil ki, atraksiyonlardan istifadə olunsun. Açıq hava belə uşaqlara yetərli ola bilər. Bundan başqa uşaqlara izah eləmək lazımdır. Koronavirus nədir? Çünki uşaqlarda bəzən olur ki, infeksiyaya tutulmaz, ancaq nevroloji, psixoloji problemlər də ortaya çıxa bilər. Ona görə hər bir valideyn öhdəsinə düşür ki, koronavirus nədir xəstəlik haqqında və onun qorunma yolları haqqında əyləncəli şəkildə uşaqlara bunu izah etsin və məlumatlandırılan hər bir uşaq təbii ki, valideyni eşidər və həmçində virusdan qorunmuş olar. Biz infeksionistlər studiyamızda olanda adətən peyvəndlənmə ilə bağlı, vaksinlə bağlı suallar verir. Amma siz pediatr infeksionistsiniz. O zaman sizə belə bir sual verir. Uşaqlarımızın peyvəndlənməsinə ehtiyac varmı? Varsa niyə var, yoxdursa niyə olmaz? Amma bu məqamda onda deyək ki, digər xarici ölkələrdə İsraili misal çəkə bilərik. 12 yaşından olan uşaqlarımıza və ondan yuxarı hər birinə peyvənd vaksin vurulur. Bizdə bu mümkündürmü, gözlənilirmi? Çünki bizə gələn koronavax bundan öncəki vurulurdu. Bilirsiniz ki, 18 yaşdan yuxarıydı. Amma hal-hazırda uşaqlarımız arasında geniş yayılır. Bəli, çox gözəl vurğuladınız. Biz ilk növbədə uşaqlar üçün uşaqlıq peyvəndi tövsiyələr aparılır. Peyvəndləmə çox vacibdir. Bu yeni bir peyvənd növüdürmü? Yoxsa anadan olanda vurdurduqlarımızdan mı söz? Uşaqlıq peyvəndi hansı ki, Azərbaycan milli təqviminə aid olan peyvənd növündən gedir. Ancaq ki, korona əleyhinə olan peyvənd hələ ki, uşaqlara tətbiq edilmir. Təbii ki, ilk növbədə hal-hazırda riskli qrupunda və yaş qrupu seçilərək peyvəndləmə edilir. Ancaq hələ ki, uşaqlara keçilir. Siz necə düşünürsünüz? Ümumiyyətlə, lazımdırmı bunu gətirmək və uşaqlarımıza bu peyvəndləri vurmaq? Düşünürəm ki, əsas ilk növbədə riskli qruplu olan şəxslər vardır ki, bunlar yaşlılar, müəyyən risk qrupuna çalışan insanlar. Məsələn, biz səhiyyə işçiləri ilk növbədə olmuşuq. Eynən etaplı şəkildə hazırda müəllimlərin sürətli vaksinasiyası başlanıb. Eynən düşünürəm ki, gərək olarsa, hal-hazırda uşaqlarda çox yoluxma yoxdur. Ancaq əvvəllər də düşünürdük ki, uşaqlar daha risklidir. Düzdür, uşaqlar arasında yoluxmalar var və bunun ağırlaşmaları da görsəndi. Ancaq böyüklərdəki kimi deyil. Hansı formada, valideyn hansı halda? Çünki bildiyim qədəriyle əksər uşaqların hal-hazırda belə deyim, hərarətləri və ürək bulanmaları var. Hansı halda olanda valideynlər uşaqları dərhal həyəcan təbliğçi olaraq həkimə aparmalıdır? İlk növbədə əsas 5 əlamətə diqqət eləmək lazımdır. Böyüklərdə olduğu kimi bu hərarət,
hərarət, öskürək, bundan başqa digər ağrılar, əzələ ağrıları ola bilər və uşaqlar yorğunluq, halsızlıq, bunlara diqqət etmək lazımdır. Bundan başqa uşaqlarda böyüklərdən fərqli olaraq qarın ağrısı, ishal, dəri səpkisi, bunlar çox vacibdir. Çünki Kawasaki-yə bənzər sindromlarla da müşahidə olunur uşaqlarda. Necə ayırd edirsiniz və onların yəqin ki, müalicə üsulu da tam fərqlidir? Təbii ki, təbii ki. Burada ilk növbədə ananın verdiyi anamnez çox bizim üçün önəmlidir. Ananın verdiyi şikayətlərə görə hər hansı bir həyəcan verici durum varsa, bu zaman qan təhlilləri istənilib, daha geniş şəkildə uşağı müayinə edir. Əvvəllər belə bir icazə forması verildi ki, az yaşlı uşaqlarımız məktəbdə, baxçada maskanı taxmaya bilərlər. Baxmayaraq ki, bizim evlatlar 5-ci sinifdən yuxarıda onlara məcburi idi. Amma ibtidai siniflər taxmaya bilərdi. Amma baxın, bugün uşaqların arasında sürətlə yoluxma halı varsa və onlar da gəlib valideynlərə, valideynlər onları yoluxdura bilərsə, hər halda artıq hər kəsin, hətta balacaların belə maska taxması gündəmə gəlirmi, yoxsa yenə də ehtiyac yoxdur deyirsiniz? Əslində necədir? 5 yaş 6 uşaqları tövsiyə edilmədi, çünki 5 yaş 6 uşaqlar böyüklərdəki kimi maskada necə düzgün istifadə ediləcəyini anlamırlar. Amma bugün 5 və 6 yaşlı uşaqlar da koronavirusa yoluxur. Nəinki 5-6 yaşlı, hətta 0 gündən belə, 14 günlük körpələr belə yoluxduğu müşahidəmizdədir təbii ki. Ancaq ki, bu zaman uşağın və böyüyün xəstəlik keçirmə dərəcəsi fərqlidir. Təbii ki, uşaqlarda ağırlaşmalar da oldu, MIS-C sindromu ilə görsənən uşaqlar da oldu və xroniki xəstəlik olan uşaqlar da var. Ancaq ki, uşaqlarda böyüklərdəki kimi şəkər xəstəliyi, ürək xəstəlikləri çox olmadığı üçün uşaqlar böyüklərdəki kimi çox multi orqan tutulmaları müşahidə olunmur və yüngül keçirdirlər. Belə bir çalışmalar var ki, uşaqlar böyüklər qədər eyni virus yükünə sahib olurlar yoluxduruğunda. Əvvəllər düşünürdü ki, uşaqlar sadəcə daşıyıcıdırlar, daha çox yoluxdurucudurlar. Çalışmalara əsasən bilindi ki, uşaqlar da böyüklər qədər eyni yoluxdurucudurlar. Bu ştamın mı fəsadlarıdır? Çünki COVID-19-da biz uşaqlar daşıyıcı sadəcə olabilir. Çünki az öncə siz də dediniz, belə bir həyəcanınız. Bu çalışmalar əsasında məlum oldu ki, bilirsiniz mi, yeni bir virusdur. Bu virusun tətbiqi, dərəcə ağırlığı, hər bir şey çalışmalar əsasında, statistika əsasında məlum olur. Bu da Amerikada aparılan statistikalar, Amerikada aparılan çalışmalar nəticəsində dünya jurnallarına, medikal jurnallarına verilir. Aytan xan, bizim son 2 dəqiqəmiz var və bu 2 dəqiqə müddətində istəyərdim siz bu suala cavab verəsiniz ki, böyükləri başa düşdük, tutulmaq istəmirlərsə, qorunmaq istəmirlərsə vaksin olunacaqlar. Balacalarımıza hələ ki vaksin etdirə bilmirik. Valideynlər onların immun sistemlərinin gücləndirməsi üçün və koronavirusa yoluxmamaları üçün balalarına nə etməlidirlər? Buyurun, sizi dinləyirlər. İlk növbədə buradan hər bir valideynə səslənək ki, öz başına dərmanlardan istifadə etməsinlər. Pediatr və ya da pediatr infeksionistinin məsləhəti ilə uyğun ehtiyac varsa dərmanlar verilə bilər. Uyğun dozda unutmayaq ki, uşaqlar böyük orqanizmadan fərqlənir və hər bir dərman çəki uyğun həkim məsləhətinə verilməsi vacibdir. Bundan başqa bədən səthinə, dəri səthinə, gözlərdə olan ödəmə, hərarət, öskürək öz yerində ancaq atipik əlamətlərlə də gedə bilər. Bu əlamətləri bilməyiniz nə üçün önəmlidir? Çünki xəstəlik ola bilər, COVID pozitivliyi ola bilər və digər insanlara yoluxdura bilər. Bundan ötürü əlamətlərə diqqət edilmək lazımdır. Diqqət etmək və təbii ki, yenə də düzgün qida, düzgün həyat tərzi böyük uşaq olmaz. Yuxu və qidalanma uşaq sağlamlığı üçün ən vacib ünsürlərdəndir. Yuxu və qidalanma. Biz bütün balalarımıza sağlamlıq və xoşbəxtlik arzulayırıq təbii ki və istər-istəməz sevgi verəndə bütün canlılar bunu hiss edirlər. Mən salamlaşmanı xarı bülbül etsin dedim. Elə sağollaşarkən də sözü yenə də xarı bülbülümə verəcəm və həqiqətən də onu sevgi ilə qəbul etdim, sevgi ilə bəslədim. Hətta sizə belə bir söz deyimmi? Ona muğam belə dinlətdirdim və bugün 7 çiçəyini də açmış xarı bülbülüm var. Sizə təşəkkür edirəm və tamaşaçılarımızla da sağollaşıram. Buyur xarı bülbülüm.